Hamıya salam, mən Güliyə Mixra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün sizlərlə qozun bir çox faydalarını paylaşacağım. Yəni, həm qoz ləpəsinin, qoz qabığının və içərisində olan belə bir nazik pərdənin faydalarını. Yəni, bu neyiniyir? Həm böyüklərdə, həm də ki, kiçiklərdə olan bəlğəmli öskürəyin qarşısını tez bir zamanda alır. Mən özüm də uşaqlarım üçün istifadə edirəm və xeyrini də görürəm. Sizə də məsləhət bilirəm. Və qoz ləpəsi isə qadınlarda ən çox üz dərisini gözəlləşdirir. Qoz qabığı isə tərkibində qozun yod olduğu üçün tökülən saçlara çox faydalıdır. Yəni, bu qabığı suda qaynadırsınız, o su ilə saçlarınızı yaxalayırsınız. Həftədə 2 dəfə. İndi isə keçək öskürək üçün vasitəni hazırlanma qaydasına. Qozu ehmalca təmizləyirsiniz və içərisində olan bu qabıqları atmırsınız. Qazana əlavə edirsiniz, hardasa bir xörək qaşığı və üzərinə bir stəkan su əlavə edirsiniz. Və 2-3 ədəd qoz ləpəsi. Qazın üzərinə qoyursunuz orta xodda və beləcə hardasa 5-6 dəqiqə qaynadırsınız. Ta ki, su rəngini dəyişənə qədər. Sonra bir stəkana töküb, gözləyirsiniz ki, soğusun. Soyuq vəziyyətdə uşağınıza və yaxud da özünüzə gündə 2-3 dəfə beləcə qaynadıb içirsiniz. Bəlğəmli öskürəklər üçün çox faydalıdır. 2-3 dəfə istifadə etdikdən sonra xeyrini görəcəksiniz. Əgər uşağınız içməsə, biraz şəkər tozu əlavə edə bilərsiniz. Amma hələ də çox acı dadmır, adicə bir çay tamı verir. Bugünlük bu qədər mənim əzizlərim. Ümid edirəm ki, işinizə yarayacaq bir reseptdir. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.